Salam dəyərli izləyicilər, bugün sizlere güvən nəşriyyatının sınav 2 imtihanının buraxılış suallarına baxacağıq, 9-cu sinif. İlk sualımıza baxsaq, yəni bu şəkildədir. Bizə deyir ki, 3 bıçaqdan söhbət gedir. Bizə verilmiş 3 bıçağın bıçaqları bizə cüt-cüt göstərilmişdir. Baxın. Deməli, biz bura bir alfa desək. Alfa demeyi, çünki bizdə alfa verildiyinə görə başqa hərflə işarə eləyək. Gəlin x deyək. Bura y deyək. Burada bir z deyək. Bunun bucaqlarının cüt-cüt cəmi. Məsələn, yazıram. X plus y-ın cəmi 100-dür. 100-dür deyək ki. Sonra y plus z-in cəmi 110-dur. Çünki deyir, cüt-cüt bucaqların cəmi 100-110 və alfa olarsa. Kim qaldı? X plus z-in də cəmi alfadır. Bizim də alfanı istəyir. Biz bunu tərəf-tərəfə toplasaq. Nə olacaq? 2 dənə x üzərinə gəlsin. Baxın, y-dan 2 dənədir, 2 dənə y. Üzərinə gəlsin 2 dənə z bərabərdir. 100 üzərinə gəlsin, 110 üzərinə gəlsin alfa. Bunları toplasaq, bunların ikili mötərizə xaricinə çıxarsaq. X plus y plus z. Nəyə bərabərdir? 210 üstə gəlsin alfaya. Baxın, bu üst bucaqdan da x plus y plus z-in cəmi nəyə bərabərdir? 180 dərəcəyə bərabərdir. O zaman x plus y plus z-in yenə 180 yazsaq, olacaq 2 vurulmuş 180 bərabərdir 210 plus alfaya. 210 plus alfa da bərabərdir 2-nin 180-ə vuranda 360. Alfa da bərabərdir 360-dan çıxacağım 210 dərəcəni. Alfa da bərabərdir 150 dərəcəyə. Baxın, diqqət edin burada. Yəni 3 dəyişəni yazsaq da, yəni baxın, ən sonda x plus y plus z-in yerinə neçə yazırıq biz? 180 dərəcə yazırıq. 2-ni vurduq 180-ə. Neçə 360. 360-dan da 10 çıxdıq. Neçə elədi? 210 çıxdıq elədi. 150 dərəcə. Cavab oldu D variantı. Növbəti sual 65 burada. Baxaq 65-ə. Düz uzaqlı üst bıçaqdır. Bura neçə dərəcə olacaq? 30 dərəcə olacaq. Bizə demiş ki, 30 dərəcə bucaq qarşısına katet. Pitonuzun yarısıdır. Pitonuz 4 kökdə 6-dır. Yarısı neçə eləyir? 2 kökdə 6. 60 dərəcə bucaq qarşısına katet. Diğer katetin kökdə 3 mislindən bərabərdir. Diğer katet neçə də? 2 kökdə 6. 2 kökdə 6-nın kökdə 3 mislinə qədər eləyir. Baxın, 2 kökdə 6 vurulsun kökdə 3. Eləyir 2 kökdə 18. 18-i də 9 vurulsun 2 kimi yazsa, buradan 3 çıxacaq önə. Olacaq neçə? 6 kökdə 2. Bura oldu neçə? 6 kökdə 2. Aha, bura baxın. Bura 45-dir. Burada 45 dərəcədir. Və bizim pitonumuz 6 kökdə 2 düz uzaqlı 3 uzaqdır. O zaman bura x-dirsə, burada x-dir, bərabər yəni 3 uzaqdır. Biz demişik ki, katetlərin kökdə 2 mislik pitonuzdur. Nəyin kökdə 2 mislik pitonuz eləyər? Əlbəttə ki, katetlərin, yəni 6-nın. 6-nın kökdə 2 mislik, 6 kökdə 2 eləyir. Cavab olacaq A variantı. Növbəti sual. 62. Çoxluqlardan hansı A çoxluğun A çoxluqludur? A çoxluğu nədir? Yəni A-da iştirak edən elementlər. A'nın belə fərqisi əlbəttə ki, A'da var ki, A'nın belə fərqisi iştirak edib. B'nin A'dan fərqisi xeyr ola bilməz. Çünki B A'da yoxdur, A çoxluq ola bilməz. A ilə B'nin kəsilməsi, deməli A'da olan elementlər var ki, B ilə kəsilib və bu da A çoxluğuna aiddir. 1 və 3 deməlidir. Evet, sual. Ədəd oxundan, bizə ədəd oxu verilib. Deyir ki, deməli, 18 ədədindən söhbət gedir. 18 ədədi. Deməli, kvadrat məsafədə yerləşən ədədlər. Deyək ki, bura, bir də bura götürürəm. 18 ədədindən kvadrat məsafədə yerləşən ədəd sağda yerləşirsə 18-in üstündə k gələcəm. Əgər yox, solda yerləşirsə 18-dən k-nı çıxacam. Deməli, bu nöqtəmiz oldu 18 minus k, bu nöqtəmiz oldu 18 plus k. Ədədlərin nisbəti 2 olarsa, baxın, 2 isə yəqin ki, böyüyün kiçiyin nisbəti 2 olardır. Kiçiyin böyüyün nisbəti 2 olmaz ki. 18 plus k. Burada diqqət edin, nisbəti düz qurmasanız, yanlış cavab ala bilərsiniz. Çünki
Bu kəsənən olsaydı hə deyərdik kiçiyin böyüyə nisbəti. Böyüyün deməli kiçiyin nisbəti bərabərdir 2-yə. Buna çarpaz vursaq 18 plus k nəyə bərabərdir? 2 vurulmuş 18 minus k-ya. 18 plus k bərabərdir 2-ni vurub atsam 36 minus 2k-ya. 2k-nı sol tərəfə alsam plusuna gələcək 3k. 36-dan da 18 çıxsam 18. K da bərabərdir 18-i böləcəm 3-ə. K nəyə bərabərdir? 6-ya. Bizə nə istəyirdi? K-nı tapın elə deyirdi. Deməli 6 imiş. Cavab E variantı. Növbəti sual. A dedi. 2, 3 və 5 ədədləri düz mütənasib hissələrə bölünmüşdür. Deməli nədir? 2k-dır. 3k-dır. Bir də 5k-dır. Bölünməsən. Alınan ən böyük ədəd ilə ən kiçik ədədin fərqi 9-dur. Baxın. Ən böyük kimdir? 5k. Ən kiçik kimdir? 2k. O zaman 5k çıxılmış 2k. Nəyə bərabərdir? 9-a. 5k-dan 2k çıxanda 3k. Bərabərdir 9-a. K-nı tapmaq üçün əlbəttə ki mən 9-u 3-ə bölərəm. K deyilir 3. Bizə nə istəyir? A-nı tapın. A hansı nisbətdə idi? 2k, 3k, bir də ki 5k nisbətində idi. Bunların da cəmi neçə eləyir? 10k eləyir. K-nı da biz 3 tapdığımıza görə onu da vururuq 3-ə. Neçə eləyir? Cavabımız oldu bizim 30. D variantı. Növbət sual. Aşağıdakı ədədlərdən hansının kəs hissəsi ən kiçikdir? Baxın. Müsbət ədəd olsaydı 1 onda 3, 0 onda 3 olardı kəsir hissə. Əvvəldə ki, mənfi olduğuna görə demişik ki, ədədin özündən nə edirik? Tam hissəni çıxırıq. Bunda yəni bir növ tamamlayıcısı nəsədir? 0 tam onda 7. 7 tam onda 2-nin tamamlayıcısı nəsədir? 0 tam onda 8. 3 tam onda 6-dır. Tamamlayıcısı nəsə olacaq? 0 tam onda 4. 9 tam onda 4-ün mənfi 9 tam onda 4-ün tamamlayıcısı 0 tam onda 6. Mənfi 5 tam onda 9-ün tamamlayıcısı 0 tam onda 1. Bax, buradan göründüyü kimi. Biz bulan kəs hissələrini yazdıq qarşılarından. Ən kiçiyi kimdir? Bax, 0 onda 10. Cavab oldu C variantı. Növbəti sual. Deməli, aşağıdakılardan hansı enin bütün natural qiymətlərində 3-ə bölünən ardıcıl tək ədəddir? 3-ə bölünən ardıcıl tək ədədlər, sizə bir dənə nümunə üçün yazıram. Məsələn, 3-dür, deyək ki, 6-dır, növbəti 9-dur, 3-ə bölünür, ardıcıldır, bəli, təkdir, bəli. Deməli, bizim fərqlərimiz hamısı nəyə verməlidir? 3-ü verməlidir. Yəni, ikincindən birincini çıxanda və yaxud da üçüncündən ikincini çıxanda 1 verməlidir. Baxıq cavablara. D variantı, E variantı ödəməz, çünki 6 eləyir. Növbəti isə fərqli bir rəqəm eləyir, yenə də 6 eləyir. Bu ödəməz. D variantında 3, bundan bunun çıxanda yenə də 3, bu qalsın. C variantında yenə də ödəmir. Sonra B variantında fərqi 6 eləyir, növbəti yenə də 6 eləyir, bu da ödəmir. Qaldı aynan D-nin arasında. Baxın, buradan 3-ü mötəzə xaricə mən çıxarsam. Burada nə qalır? Bir N qalır, bir N plus 1 qalır, bir də N plus 2 qalır. Düzdür, 3-ü vuranda N cavab verəcək. N-ə 1 versək, bu olur neçə? Deməli, 2, bu da olur 3. Ardıcıl ədədlərdir, görürsünüz. Fikir verin. Bu, həqiqətən də 3-ə vursam, yenə də bu ardıcıl bizim ədədləri verəcək. Bu bizim ədədlərimiz. Yenə mən buna 2 də versəm, yenə dəyişməyəcək. Baxın, 2, 3, deməli, 2 üstə 2-də 4. Yenə də ardıcıl ədədlərdir. Yenə də mən bunları 3-ə vursam, yenə də ardıcıllıq nə olacaq? Baxaq. Deməli, 3-ü 1-ə vuranda 3, 3 üçün 6, 3 üçün 9. Dəyişmir. Burada 2 verdi yenə. 3 üçün 6, 3 üçün 9, 3 4-ün 12. 6, 9, 12. Baxın, yenə dəyişmədi. Ona görə cavabımız nə olacaq? A variantı olacaq. 68. Bu tip suallarda, ümumiyyətlə, mən şahitlərdə deyirəm, yəni düstur əzbərləməyə önəm verməyin. Bu halda bunu uzada bilərik biz. Bura 125 isə əgər, bu 125-in qonşusu neçə dərəcə olacaq? 55 dərəcə olacaq. 130-un qonşusu nə qədər olacaq? 50. Bizə belə bir qayda demişik ki, hər zaman sağda duran bucaqlar solda duran bucaqların cəminə bərabərdir. Baxın, sağda, solda kim durub? 55 ilə 50 dərəcə durub. Bərabərdir sağdakı bucaq. Sağdakı bucaq da x-dir. X da bərabərdir neçəyə? 105 dərəcəyə. Və ya bunların üçünü də cəmin 360 götürüb yazıla bilərsiniz. Cavab olacaq 105. Növbəti sual. Oturacağına bir çift bucaqlardan biri 70 dərəcə olan bərabər yanlı üç bucağın təpə bucağını tapın. Və üç bucaq çəkək. Deməli,
Bizim bu bərabər yanlı tutacağımız olsun. Deməli, oturacağına bir şey buralar buradır. Burası 70'dir. O zaman burada 70'dir. Baxın, bizim təpə bucağımız buradır. 70-70 olarsa bura neçə olur avtomatik? 40 dərəcə olur ki, 180-ni tamamlasın. Təpə bucağını istəyir bizdən, təpə bucağı olacaq 40 dərəcə. Növbət sual. Burada 73-ə baxaq. Hansı ədədi 15% artırdıqda 184 alınır? Deyir ki, bilmirik ədədimizi x deyirik. X 15% artırmaq nə deməkdir? X vurulsun, %15. Bərabərdir 184. X üzərinə gəlsin. 15-i 100-ə böləndə 0-dan 15x bərabərdir 184-ə. Bu da neçə eləyir? 1,15 dənə x da bərabərdir 184-ə. X da bərabərdir 184 bölünsün 1,15. Hər tərəfin 100-ə vursaq 184 2-dən 0 buraya yazacağıq. Bu ədədimizdə dəyişməyəcək. Bunu bölsək bir dəfə 6 dəfə. Deməli, bir dənə 0 atarıq bura. Cavabımız olacaq 160. Növbəti sual. Kəsir aşağıda kəsirlərin hansına bərabərdir? 70-ci suala baxırıq. Baxın, bu kəsir mən belə yazıram. 0-dan 123. 123-də davam edir. Elə deyil. Baxın, A bəndinə baxsaq əgər biz. A bəndində belə davam edim. Arcıllıq. A bəndinə baxırıq. 0-dan 1, 213-də davam edir. Burada var mı? 121, sonra 321 gəlib bu, getdi. B variantına baxsaq, 0 tam deməli 12 gəlib, sonra 312-lər davam eləyir. Baxaq, 123, 123. Yenə də mən bura 312 yazsam, yenə də 123 olacaq. Yəni, bu elə bizim, bizə verilən 0 tam 4-də 123 kəsrinə bərabərdir B variantı. Doğru cavab olacaq B variantı. Növbət sual. Deməli, kəsmə... Deməli, A-nın özü, bir də B, arzıl təkrərlərdir. N, A ilə B-nin birləşməsi 15 olarsa, A ilə B-nin kəsməsini tapın. Diaqram çəkək 2 dənə. Deməli, bu bizim diaqramımız olsun. Sonra, arzıl təkrərlər isə əgər, bax, mən A ilə B-nin kəsməsinə, arzıl təkrər olduğuna görə 2N-1 deyirəm. A neçə olur avtomatik? Üstündə 2 gələndə 2N plus 1 olur. Bunda üstündə 1 gələndə 2 gələndə 2N. Çünki arzıl ədədlər tək ədədlər isə neçə vaid artır? 2-2 vaid artmağa başlayır. Bu da 2N plus 3 eləyir. Baxın, yazıda qalsın. A nə oldu? 2N minus 1, B 2N plus 1. Digər də 2N plus 3 oldu. Kəsməni biz, demək ki, diagramda ilk öncə kəsməni yazmaq lazımdır. Yəni, mütləq buna diqqət eləyin. Baxın, kəsməni yazıram. Kəsmə nədir? 2N minus 1. Bunu yazdıq mı? A nə idi? 2N plus 1. Mən bura nə? Hansı ədədi yazım ki, bu 2N plus 1 olsun? Əlbəttə ki, mən bura 2 yazaram. Çünki 2 ilə 2N plus 1-i, 2N minus 1-i toplayanda 2N plus 1 eləyir. Buna diqqət edin. Çünki bizə A demişdi. Ümumi A. Bizim birinci diagramımız bu. A. 2N plus 1 idi. B-yə baxıram. B-yə mən neçə yazsam, bura 3 olur. Əlbəttə ki, mən 4 yazsam, 2N minus 1 ilə 4-ü toplasam, bizə nəyə verəcək? İlə 2N plus 3-ü verəcək. O zaman, birləşməsi 15 idi. Hamısını toplasaq, 2 üzərinə gəlinsin, 2N minus 1 üzərinə gəlinsin, 4 bərabərdir 15. 2N, bu 2, bu da 4, 6, 6-dan da 1 çıxanda 5. Plus 5 bərabərdir 15-ə. 2-n bərabərdir. 15-dən 5 çıxacaq. 10. Hər tərəfin 2-yə bölsək, n də bərabərdir 5-ə. Doğru cavab olacaq 5. E variantı. Növbəti sual. Modul olan bir sualdır. Deməli, modul sualdır. Baxırıq. İlk öncə modulun için tapırıq. Mənfi 12 çıxılmış. 4-ün koordinatı eləyir 16. Çıxılsın. 6 üçün də mənfi 18 eləyir. Mənfi 12, mənfi 16 eləyir. Mənfi 28 çıxılmış. Mənfi 18. Baxın, mənfi 28-dən müsbət 28 çıxacaq. Çıxılmış. Mənfi 18-dən də müsbət 18 çıxacaq. 28-dən 18 çıxanda neçə eləyir? Doğru cavab D variantı. Növbət sual. 12, 18-ə qalxız bölünən 200-dən 2-si natur ədədlərin sayını tapın. 12-ə və 18-ə bölünürsə bizim ədədimiz, deməli, 12-18-in nəyini tapacaq biz? Əkobun. Kimdir? 36.
Növbəti 72 və nöqtə nöqtə gedir. Ən kiçiyi də neçədir? Ən 200-dən kiçik olan, yəni ən böyük ədədi neçədir? Onu tapmaq üçün 5-6-nın 30, 5-10, 180. Çünki 180-dən böyük 200-ü keçir. Bu tip rəqəmlərdə, əslində kiçik rəqəmdir, tək-tək yazıb tapa bilərik, amma bu tip rəqəmlərdə neynirsiniz? Böyük rəqəmlə kiçik rəqəmi çıxırsınız, bölürsünüz artım, artım neçədir? 36 üzərinə 1 əlavə edirsiniz. 144 bölünmüş 36 4 eləyir. Üzərinə də bir yəndə eləyir 5. Deməli, ədədlərin sayı nə qədərdir? 5. İki paralel düz xəttin 3-cü düz xəttlə kəsməsindən alınan daxili bir tərəfli bucaqların fərqi 2 alfa olar. Baxın, bunu deyir. Bu fikir verin. Bura x desək. Bura bir y desək. Deyir ki, x minus y 2 dənə alfadır. Bəs x plus y nəyə bərabərdir? 180 dərəcə bərabərdir. Bizə nə istəyir? Bu bucaqlardan kiçiyini alfa ilə ifadə edin. Kiçik kimdir? Y-ı ifadə edin. O zaman mən aşağıdan yuxarına çıxaram. Baxın. Aşağıdan yuxarına çıxaq. X-dan X çıxanda 0 qaldı. Y-dan mənfi Y çıxanda 2 Y elədi. 180 çıxılmış 2 dənə alfa. Hər tərəfini 2-yə bölsəm Y bərabərdir. 180-i 2-yə böləndə 90. 2 alfanı 2-yə böləndə alfa. Y-nə bərabər oldu? 90 minus alır. Bunu sistem təhlili kimi də həll edib biraz uzun da gedə bilərdi. Amma ehtiyac yoxdur. Yəni, aşağıda durandan, yəni burada yazıram, x plus y-dan çıxıram x minus y-ı. O da bərabərdir. 180-dən də çıxdım 2 dənə alfanı. Cavab oldu 90 minus alfa. Baxaq, A variantı. Növbət sual. A bölü 2 düzgün olmayan kəsirin tam və kəsir hissələrinin hansısı 7 olarsa A-nı tapın. Baxaq. Deyək ki, mən A-nı 2-yə bölürəm. Düşür nə? M dəfə düşür. N də bunun kəsir hissəsi olsun. 2-də N. Deməli, tam və kəsir hissənin hasilləri. Yəni, M vurulmuş, M bölünmüş 2-yə neçəyə bərabərdir? 7-yə. O zaman M-in neçəyə bərabərdir? 14-də. Hansı hədən hasil 14 ola bilər? 1, 7 ilə 2-nin hasili 14 ola bilər. 1 də ki, 14 nə? 1-in hasili 14 ola bilər. 2-dən cavab alındı. Baxaq. Burada da baxırıq. Sürətə fikir verin. Biz demişik ki, hər zaman nə olur? Ümumiyyətlə, qarşı kəsirlərdə bilir ki, sürət məxrəcin böyük ola bilməz. Bu bir. İkinci də bilir ki, demişik ki, qalıq hər zaman böləndən kiçik olmalıdır. Yəni, N 2-dən kiçik olmalıdır. N 2-dən kiçik olduğuna görə, biz 7 vurulsun 2-ni götürməyəcəyik. Bizə lazım olan 14 vurulsun 1-dir. Yəni, M bərabərdir 14 olacaq. N də bərabərdir 1 olacaq. A-nı tapın. Bizə istəyir. A-nı da tapmaqdan ötəri. Nəyəcəyik? Deməli, 14 tam 2-də 1 oldu. Bu da eləyir 2-də. 14-ü vuracam 2-yə. Üzərinə 1-ə əlavə eləyəcəm. 2-də 29. A neçə oldu? 29. Və yazıram 29. Növbət sual. Üst bucağın ortaq xətlərinin uzunluqlarının cəmi 12 olarsa. Bizə üst bucaq verilmişdir. Deməli, baxın, orta xətləri bunlardır. Əgər bura A-dırsa, deməli, bura 2A-dır. Bura B-dirsə, deməli, bura 2B-dir. Çünki orta xətdə, bura C-dirsə, deməli, bura 2C-dir. Bizə də verib A plus B plus C 12 olarsa. Böyük cavan permitir. Böyük cavan permitir nəyə bərabərdir? 2 dənə A üstə gəlsin, 2 dənə B üstə gəlsin, 2 dənə C. 2-ni çıxarsam, mötəzi xaricənə A plus B plus C. 2-ni də vuracam nəyə? A plus B plus cəmliçədir 12. 2-ni də 12-ə vuranda 24. Növbət sual. Həm 2-yə, həm 5-ə bölünən natural ədədlərin sonuncu rəqəmin sildikdə bu ədəd neçə faiz azalır? Baxın, deyir ki, həm 2-yə, həm 5-ə bölünən ədəd 10-dur. Sonuncu rəqəmin sildikdə 1 aldı. Neçə faiz azalıb? Əvvəl 10 idi, olub 1. Düzdür. Neyirəm? 10-dan çıxıram 1-i, bölürəm əvvəlki halına, vururam 100-ə. 10-dan 1 çıxana 9 bölünmüş, 10 vurulsun 100. Bunlar ixtisar getdi, neçə elədi? 90. Deməli, ədədim neçə faiz azalıb? 90 faiz azalıb. Aha, deməli, burada neçə oldu? Bir daha baxaq, bu suala istəyirsiniz. Bu səhv yazıq qalibə. Deməli, bunu siləyək. Biz neçə dedik? Əvvəlcə bizim ədədimiz 10 idi, sonra oldu 1. Ədədimizi 100 götürsək, bir dənə 0-ın silsək, qalacaq 10.
100% idi, oldu 10%. Neçə faiz azaldı? 90%. 100 idi, sonra oldu 10. Neçə faiz azalma var? 90% azalma var. Neçə faiz azaldı? 90%. Bəli. Bayaq da belə yazmışdıq, 90%. Deməli, 4 arıcılı cüt ədədinin cəmi 150 olar, 56 olarsa, bu ədədlərdən ən böyüyü natural bölənlərinin sayını tapın. Cütdən söhbət gedir. Biri olsun 2n minus 2, obrisi üstünə 2 gələcəm 2n, digəri 2n plus 2 olacaq, digəri də ki 2n plus 4 olacaq. Bunların hamısının cəmi 156-dır. Toplayaq, 2n, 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 4 dənə 2n, 8n. Bunlar da toplayacaq. Plus 4 bərabərdir 156'ya. 8'in bərabərdir 156'dan 4'ün çıxacağım. 8'in də bərabərdir 152'ye. En də bərabərdir 152'ni 8'ə böləcəyik. Bir dəfə 72 8'ə böləndə. Deməli 9 dəfə. Deməli en oldu 9. Bizə nə istəyirdi? Ən böyük natural bölənlərinin. Ən böyük 2'nin plus 4 olduğuna görə 2'ni vuracağım 19'a. Üzərinə 4 əlavə eləyəcəm. Deməli, neçə eləyir? 38, 42. 42 natural bölünün sayı nətər taparam? Sadə qurlar ayrılam. Sadə qurlar ayrılır şəkil nətərdir? 2 vurulmuş, 3 vurulmuş, 7 şəkilindədir. Bunda üstləri 1'dir. Üçlü qüvvəti demiş ki, 1 vayda artırıb bir-birinə vuranda natural bölünün sayını tapırıq. 1 üstə 1, 2, 2-yə, bir dənə 2-yə vuranda 4-2-nin 8. Cavab olacaq 8. Növbəti sual. Ən kiçik 5 rəqəm nədir? Ən kiçik deyirsə, mütləq 1-dən sonra 0 yerməlidir. Sonra 2, sonra 3 yerməlidir, sonra 4. Oldu ən kiçik 5 rəqəm nədir? Tərtibi ilə deməli, qiymətli hissəsinin cəmini tam. Baxın, mən burada virgülü bura atsam əgər, bu 1-in yanına atsam əgər, 1 tam, deməli, 10.000-də 234 olacaq. Virgülün sonra neçə rəqəm var? 4, ona görə yazıram 10 üstün 4. Tərtibi ilə qiymətli hissəsinin cəmi tapın. Tərtibi budur. 234. Üzərinə də 4 əlavə eləyirəm. 5 tam 234. 10.000-də 234. Cavab olacaq bu şəkildə. Biraz uzun cavab ola bilər, amma yəni bu şəkildə yazın. Yəni problem yoxdur. 83-cü sual. Əkob istəyir bizdən tapaq. Bunu sadə qurulara ayıraq. 36-nı sadə qurulara mən ayırsam, 2-nin kvadratı vur, 3-ün kvadratı deməkdir. 60-ı əgər ayırsam, 2 vur, deməli, 2-nin kvadratı vur, 3 vur, 5 şəkildə olacaq. Xeyr, yanlış yazıq. Deməli, 60-ı nətər yazarıq? 6 vurulsun 10 kimi, o da eləyər, 2-nin kvadratı vurulmuş, 3 vurulsun 5. 84-ü yazıq. 84 yazarıq 2 vur 42 kimi, o da olar 2-nin kvadratı vur 3 vur 7 şəkilində. Əşob istədiyinə görə biz böyük yazırıq, yəni 2-nin kvadratı vur 3 vurulsun 7-ni yazıram. Vurulsun, birincində 36 çatmayan kimdir? Bax, 3-dən 2 dənədir, burada 1 dənədir yazırıq. Bura vurulsun 3, vurulsun. Burada 2-dən varmız, 3-də varmız. Kim yoxdur bizdə? 5 yoxdur. O zaman vurulsun 1 dənədir, 5 vururum. Yəni 84 vurulsun 15 olacaq bizim. 84 vurulmuş 15. Biz əlbəttə ki, bu hasili vurmuruq. Çünki bundan ixtisar olunmayan düzgün kəsilən sayını istəyir. Yəni, sadə qurulara ayırmalıyıq. Zaten sadə qurulara bu şəkildə ayırmışıq. Burada da nə olacaq? Biraz da sadələşdirsə əgər ədədimiz olacaq. Buradan yazaq. 2-nin kvadratı vur, 3-ün kvadratı vur, 5 vur, 7. Vur olsun. İxtisar olunmayan istəyirsə nə edəcəm? Baxın, 1-dən çıxacam 2-də 1-in. Vur olsun. 1-dən çıxacam. İkinci, 3-də 1-in, sonra 1-dən çıxacam 5-də 1-in, növbəti 1-dən çıxacam 7-də 1-in. Bunu həll eləyək, bu tərəfi siləyək, bu tərəfdən yazıq. Deməli, yazırıq, deməli, burada neçə oldu? 2-nin kvadratı vur, 3-ün kvadratı vur, 5 vur, 7. Növbəti, 1-dən 2-də 1 çıxanda 2-də 1 qaldı. 1-dən 3-də 1 çıxanda 3-də 2 qaldı. 1-dən 5-də 1 çıxanda 5-də 4 qaldı. 1-dən 7-də 1 çıxanda 7-də 6 qaldı. Xısar olmayan istəyir. 2-lər getdi. Deməli, 5 getdi. Burada 7 getdi. 3 getdi. 2 qaldı. Burada 4 qaldı. 2-nin kvadratı 4. 4, 9-un 36. Deməli, 36 vur 4 vur 2. 72 vurulsun 4. 4, 2, 8. 4, 7, 28.
288. Dümdüzgün kəsilən sayını istəyir. İxtisar olunmayan. Qarşılıqlı sadə, yəni bundan qarşılıqlı sadə olan ədədlər 288 dənədir. Burada biz 2 deməli 3 vurulsun 7 kimi yazdıq. Bəli, qarşılıqlı sadə olmayan bu qədərdir. Növbəti. Yorumları yazarsak, hər hansı bir misal hesablama səhv eləsək, onlar diqqətimizdən yayınar. A çoxluğu 20-dən kiçik sadə ədədlər çoxluğu olsa anı tap. Yəni 20-dən kiçik sadə ədədlər çoxluğu kimdir? 2-dir. Əlbəttə ki, biri götürə bilmərəm. 3-dür. 5, 7, 11, 13, 17, 19. Neçən sadəd var? 1, 2, 3, 4, 5, 6, 7, 8, 8 dənə var. Eyni anında istədiyinə görə, yəni say deməkdir. Say istəyir bizdən. Say olacaq 8 dənə. Bunun tərəflə paralel olan bucaqlar 3 bölü 7 nisbətində isə deməli cəmi 180 olmalıdır. 3K-dır, bir də 7K-dır. O zaman 3K plus 7K nəyə bərabərdir? 180-ə. 10K bərabərdir 180-ə. K bərabərdir 18-ə. Kiçik neçə dərəcədir? Kiçik 3K olduğuna görə 3-ü də vururam 18-ə. Eləyir neçə? 54. A dedi 36-nın 35%-nə bərabərdir. Tamam. A bərabərdir 36-nın 35%-ni tapaq. Deməli, ixtisar aparaq 7, bu qalsın 20. 2 aparaq 18, 18 7-yə vuranda 2-yə vuranda 10, 2 tam 10-da 6. Bir də var 78-in 56, 7, bəli, 12 tam 10-da 6. Sonra B ədədi də 45% 18 olan ədədini nətə aparam? 18-i vuraram 100-ə, bölərəm faiz göstərən ədədə. İxtisarlar aparaq 5-ə 9, 5-ə 20, 9-ı 7, ədədi 40. 40 ədədi, B ədədi də. Deməli tapdaq 40. O ədədi B ədədindən neçə faiz azdır? Baxın, birinci ədədi bölürəm. İkinci ədədə A, çünki A deyir axı. A 12.16-dır, B 40-dır. Vururam 100-ə. Baxırıq, ixtisarı aparırıq. Yuxarını 10-a vururuq, aşağıını da 10-a vuraq ki, rahat olsun bizə. 0-a ixtisar getdi. Vardı, getdi. 126-nı böləcəyik 4-ə. 126-nı 4-ə böləcəyik. Deməli, neçə eləyəcəyik? 3 dəfə 12, 6 düşür. 2 dəfə yazaq. Deməli, 3, 4-ün 12, 6-ın 4-ə böləndə 1 dəfə 4, 20-də 5 dəfə. 31 tam onda 5 elədi. Cavabımız elədi 31 tam onda 5. Növbət sual tərəfləri 204 nisbətən olan 3 olan perimetri 27 cm olarsa, deməli 2K, Hüseyənsin 3K, Hüseyənsin 4K, 27-dirsə, o zaman 9K bərabərdir 27-yə, K da bərabərdir 27-nin 9-u istəyə biləndə 3. Deməli, 3 bıçaq çəkək bir dənə biz buradan. Baxın, bizdən bu böyük tərəfə çəkilmiş medianı istəyir bizdən. Bura neçə yazacaq? Deməli, bura 2, K 3-dürsə əgər, K-mız 3-dürsə bizim əgər, bura olacaq 6, bura olacaq, deməli, 3-dürsə 3-ün 9, bu çəkildiyi böyük hissəyən deyir ki, böyük hissədə olacaq 12. Yazaq. 12. Deməli, median üstünü bilirsiniz. M12 bərabər. Niyə M12? Çünki 12 tərəfindən çəkim. Kök altında 2 vurulmuş. Çəkilməyən tərəflərin kvadratları cəmi. Çıxılsın. Çəkildiyi tərəfin kvadratına bölünmüş 2-yə. Hesablayaq. Bərabərdir. Deməli, kök altında. 2 vurulmuş. 36 plus 81. Çıxılsın 144-də. Bölünmüş 2-yə. Bu tərəfə hesablasaq, 36 üstə 81 gəlsək, eləyir neçə? 36-nın üstə 81 gəlirik. 7, 117. 117-ni də 2-yə vursaq, 4, 3, 234. Nəyəcəyik biz? 234-dən 144 çıxacaq. 234-dən 144 çıxanda 0, 90. Cavabımız neçə elədi? Kökdə 90. Bölünmüş 2-yə. 290-da yazaram 9 vurulmuş 10 kimi. Deməli, 9-dan çıxar 3 kökdə 10 bölünmüş 2-yə. Bunu da 3-də 2-yə bölsəm
1 tam 10'da 5 çökdə 10. Cavabımız olacaq bu şəkildə. Bitti, bura qədər. Yenə də hesablanma falan nəsə olsa sualınız, yəni soruşa bilərsiniz. Bəzən olur ki, hesablamada siz yanlış edə bilərik. İzahlar bu qədər. Yəni suallardan görünür, suallar sadə suallardır, mürəkkəb suallar demək olar ki, yoxdur. Yəni ortada suallar. Rahat yaza bilərsiniz. Sağ olun.